Salam, əleyküm. Bu gün sizə danışmaq istəyirdim. Bu maşınların və ona düşən bakteriyalardan, yəni heç bir maşın ondan özü qoruya bilməz. Yəni qorumaq nədir? Vaxtı-vaxtında filtri dəyişmək lazımdır. Kondisionerin filtrinə söhbət gedir. Və artıq yəni çirkli ayaqqabı ilə və yaxud tozlu torpaqla, yəni vaxtı-vaxtında maşını yuyursunuz, kovriklərini təmizləsələr, ayaq altları belə bir problemlər baş verməz. Çünki siz çöldən gəlirsiniz, çöldən ayağınızın altında o qədər zirzibillər qalxır, siz də kondisioner ya peçi yandırırsınız, o toz qalxır, təzdən gedir kondisioner sisteminə və yaxud bakteriyalar düşür və orada böyüyəndən çoxalandan sonra yəni onun heç bir iyindən durmaq olmur. İyi bir tərəfdən nəfəs borunuza gedir, tuberkuloz yaradır, hər şey nə istəyirsə eləyə bilər. Ona görə vaxtı-vaxtında kondisioneri dəyişmək lazımdır və filtrindən söhbət edir, təbii ki, kondisionerin filtrindən və ayağı, salonu həmişə təmiz saxlamaq lazımdır. Mən də sizə göstərərəm avtomobili. Gördüyünüz kimi yeni nəsil avtomobildir. Yəni, axırıncı Mercedesdir. Bunun sökülüb, yəni düzəlib, indi yığılır. Özünüz baxın, yəni başqa cürə yolu yoxdur da bunun. Bu iydən, bu şeydən qutarmaq. Maşın da yeni nəsil avtomobildir, 16-cı il avtomobildir. Baxmayaraq təzə avtomobildir, bu mümkün olan şeydir. Bakteriya hər yerdə tutula ola bilər.